Xocavəndin Hadrut qəsəbəsinə gedən yolun bir tərəfində işğal dövrünün vandallıq mənzərəsini görürsə, digər tərəfində tam sürətlə, mərhələli olmaq şərti ilə Qarabağa həyatın qayıtmasına da şahid edirik. Vətən müharibəsinin 13-cü günü işğaldan azad olunan Hadrut, hərbi, strateji, ən əsası psixoloji nöqtəyi nəzərindən qarşı tərəfə əsaslı zərbə idi. Elə buna görə idi ki, onlar hər vəşlə dezinformasiyalar yayır, dırnaqarası taktiki gerilmə bəhanəsi ilə təbliğat aparmağa çalışırlar. Fakt isə faktlığında qalırdı. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hərbi sənin şəxsiyyəti döyüş bayrağın təqdimatına hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. İkinci Korpus Komandiri General Mayor Bayis Mərxudarov. Azərbaycan Respublikası Prezidentinin komando briqadasına döyüş bayrağının verilməsi haqqında təqdimatı. Əskəri şərəf, şücayət və şöhrət rəmzi kimi hərbi hissənin hər bir hərbi qulluqçusuna vətənə sədaqətlə xidmət etmək, öz qanlı və canlı belə əsirgəmədən onu mərdlik və bacarıqla müdafiə etmək, qoşunlara həvalə olunmuş xidməti döyüş tapşırıqlarını əzmlə yerinə yetirmək, doğma torpağın hər qarışını düşməndən qorumaq borcunu xatırlatmaq üçün təqdim olunur. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı, Bakı şəhəri, 1 oktyabr 2021-ci il. Cənab Azərbaycan Respublikasının Prezidenti, Komando Briqadasının komandiri Polkovnik Sanayev, döyüş bayrağı üçün gəldi. Cənab Azərbaycan Respublikasının Prezidenti, and içirəm ki, bu müqəddəs keşikdə bir anda olsun ondan gözümü ayırmayacağım. Babalarımızın qanı vasına ucalan bu şanlı döyüş bayrağını öz canından nəziz bilib daim yüksəkliklərdə tutacağım. Ulu Öndər Heydər Əliyevin ruhunu yaşadan bu şanlı döyüş bayrağını məndən sonra sağ qala təhvil vermədən ölmək mənə haram olsun. İçdiyim bu anda sadiq qalacağımı və ehtiramı bildirmək üçün bayrağımı öpür və təhvil alıram. Komando andı. Korkun edebilmelik. Biz dağlar askeri. Biz dağlar askeri. Yuva ettik gölleri. Yuva ettik gölleri. Başlandıran yerleri. Başlandıran yerleri. Engel bilmez aşarız. Engel bilmez aşarız. Ucakalı dağları. Ucakalı dağları. Elverim uzanırık. Elverim uzanırık. Mavi kara bulutlara. Mavi kara bulutlara. Ben. Ben. Azerbaycan komandosuyum. Azerbaycan. Düşmanı! Düşmanı! Demir yumruğu kullanacağım! Demir yumruğu kullanacağım! Her yerden ben varım! Her yerden ben varım! Havada! Havada! Burunda! Burunda! Denizde! Denizde! Her zaman ve her yerde! Her zaman ve her yerde! Kim? Komando! Kim? Komando! Komando! Görmez! Vatan! Görmez! Cenab-ı Azerbaycan Respublikası'nın prezidenti, komando brigadasının şahsiyeti, komando aldığı kabul etti. Brigada komandiri Polkovnik Elşar Sanayev. Thank you.
Ali Başkomandanın ordu quruculuğu sahəsində uğuru Azərbaycan ordusunun dünya miqyasında güclü ordular sırasında olmasıyla təsdiqini tapır. Yaxın tarix sübut etdi ki, istənilən vəzifənin icrası realdır. Müasir texnika ilə təchizat, hərbi sənayenin yaradılması və idxaldan müəyyən dərəcədə asılılığın azaldılması, bütün bunlar məqsəd yönlü şəkildə aparılan siyasətin tərkib hissəsi idi. Vətən müharibəsində qələbənin gedişatı və uğurunun hərbi taktiki müəllifi olan Prezident İlham Əliyev müntəzəm keçirilən təlimlərdə döyüş potensialının gücləndirilməsinə xüsusi diqqət ayırır. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Hadrut qəsəbəsinə səfərdən sonra Şuşa şəhərinə gəldi.